Salam dəyərli futbol sevərlər, ekrana yaxın oturun. 5 lazımsız görüşdə ardıcıl qələbə qazanan millimiz daha sonra vacib görüşlərdə Avropa Çempionatı 2024-ün seçmə mərhələsində çox ağır məğlubiyyətlərlə qarşılaşdı 2 dəfə. 4-1 və 5-0 hesabı ilə məğlub oldu müvafiq olaraq Avstriya və İsveç milli komandalarına. Bəs milli komandamızın növbəti oyunları hansı milli komandalara qarşı olacaq? Avropa Çempionatının final mərhələsinə iddialı olan milli komandamızın növbəti oyunları barəsində sizlərə məlumat verəcəm. Azərbaycan milli komandası məhz növbəti görüşünü hansı komandaya qarşı getirir? İlk öncə bu barədə məlumat verim. Ekranda rahatlıq görürsünüz. Avropa Çempionatının seçmə mərhələsində Azərbaycan milli komandası növbəti oyunu Estoniya milli komandasına qarşı keçirəcək. Daha sonra Belçika səfərinə, daha doğrusu Belçikalıları elə Azərbaycanda qəbul edəcək. Bu iki görüş olduqca maraqlıdır. Sizlər də öz proqnozlarınızı verə bilərsiniz, dəyərli dostlar. Azərbaycan-Estoniya görüşünə düzgün proqnoz verən dostumuza, ilk düzgün proqnoz verən dostumuza Azərbaycan-Belçika oyununa bilet hədiyə edəcəyik inşallah. Bilirsiniz, dünya ulduzları gələcək Azərbaycana. Ona görə də şərhlər bölümündə mütləq öz fikirlərinizi qeyd edin. Mən isə sizlərin nəzərinizə çatdırım ki, Azərbaycan-Estoniya milli komandalarının qarşılaşması 17 iyun saat 20:00-da Bakı vaxtı ilə başlayacaq. Həmin gün bizim qrupda başqa bir görüşdə keçiriləcək. Belçika-Avstriya qarşılaşması başlayacaq. Millimiz növbəti oyununu qeyd etdiyim kimi Belçikaya qarşı keçirəcək. Belçikanı Bakıda qəbul edəcək. Bu görüş 9 sentyabr tarixində Bakı vaxtı ilə saat 17:00-da başlayacaq. Növbəti görüşdə isə millimiz Estoniya milli komandasının qonağı olacaq. 13 oktyabr tarixində milli komandamız Estoniyaya yola düşəcək. Saat 20:00-da Bakı vaxtı ilə bu görüş keçirəcək. Daha sonra isə Azərbaycan milli komandası Avstriya milli komandasını Bakıda qəbul edəcək. Bu təsadüf edəcək 16 oktyabr tarixinə. 16 noyabr tarixində isə Azərbaycan-İsveç matçı Bakıda baş tutacaq və son turda 19 noyabr tarixində Belçika-Azərbaycan matçı başlayacaq və milli komandamız dəyəri yarım milyard olan Belçika milli komandasına qarşı səfərdə oyun keçirəcək. Həqiqətən də çox maraqlı olacaq bu görüşdə. Düşünürəm, ümid edək ki, böyük hesablı məğlubiyyət qeydə alınmaz. Təəssüf ki, ilk iki görüş heç də ümid verici deyil. Qeyd edirəm bir daha, dəyərli dostlar, Azərbaycan milli komandası növbəti görüşünü Estoniya milli komandasına qarşı keçirəcək. Oyun Bakıda keçirəcək 17 iyun tarixində saat 20:00-da. Bu görüşün düzgün nəticəsini tapanlara növbəti milli komandamızın növbətini görüşünə, Azərbaycan-Belçika görüşünə, dünya ulduzlarının başa gələcəyi görüşə bilet hədiyə edəcəyik. Dəyərli dostlar, o vaxta qədər onu da qeyd edim ki, yəni ki, Şəhrüddin Məhəmmədəliyev sağalacaq və Yusif İmanov, eyni zamanda Emil Balayev qapılarımızı qorumuşlar. Əslində, onlarda da o qədər günah görmək olmazdı. Təbii ki, onlar da bacardığını edirlər. İndi görək Şəhrüddin Məhəmmədəliyev növbəti görüşlərdə, yəni ki, milli komandanın düşərgəsində olacaq, özünü hansı tərəfdən göstərəcək. Siz də bu barədə fikirlərinizi yazın. Siz də Şəhrüddin Məhəmmədəliyev ilk iki görüşdə qapıda olsaydı, hesab belə böyük hesablı nəticə qeydə alına bilərdimi? Debiyazi, dəyərli dostlar, düşünürəm ki, artıq milli komandadan getməlidir. Hər halda qarşıdakı oyunlardan sonra Avropa Çempionatı seçmə mərhələsindən sonra milli komanda yəni ki, Debiyaz ilə yolları ayıracaq. Milli komandanın oyunlarının, Bakıya keçirilən oyunlarının Olimpiya stadionunda keçirəcəyini düşünmürəm. Ola bilsin ki, Belçika ilə görüş burada keçirilsin. Xüsusilə Estoniya ilə oyunun burada keçirəcəyini düşünmürəm. Çünki o qədər də maraq olacağını da təxmin etmirəm. Dəyərli dostlar, belə milli komandamızın bütün oyunları barəsində sizlərə məlumat verdiyi oyunlar yaxınlaşdıqca heyətlər barəsində də
Digər məlumatlar da sizin nəzərinizə çatdıracaq. Sağlıq, salamatlıq olsun. Və sizdə sizlərlə sonda sağollaşmazdan öncə bura qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Ekranda gördüyünüz videolardan birini seçib izləyə bilərsiniz. Həmçinin kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun. Dostlarınızla videonu paylaşın. Növbəti videoda görüşmək ümidi ilə sizlərlə sağollaşıram. Sağ olun, sağ olun.